Əlcəzair, Misir, Səudiyyə Ərəbistanı və Küveytin kütləvi informasiya vasitələrində Prezident İlham Əliyevin Əlcəzairdə Ərəb Dövlət Təhlükəsinin 31-ci samitində çıxışı barədə geniş materiallar yayımlanıb. Əlcəzair ictimaiyyətinin diqqətinə çatdırılıb ki, Prezident İlham Əliyev samitdə qoşulmama hərəkatının sədri kimi iştirak etdiyini, eyni zamanda Azərbaycanın Ərəb Dövlət Təhlükəsinə üzv olan dövlətlərlə çox yaxşı münasibətləri olduğunu qeyd edib. Prezident İlham Əliyev Azərbaycanın da Əlcəzair kimi işğaldan əziyyət çəkdiyini, torpaqlarının 30 il Ermənistanın işğal altında qaldığını diqqətə çatdırıb və bütün bu işğal illəri ərzində həmişə Ərəb qardaşlarının, İslam Əməkdaşlıq Təşkilatına üzv olan dövlətlərin dəstəyini hiss etdiyini əlavə edib. Prezident İlham Əliyevin Ərəb samitində çıxışı Səudiyyə Ərəbistanı mediasında diqqət mərkəzində olub. Saudi Press agentliyinin saytında və qəzetlərdə yayımlanan Azərbaycan Prezidenti Ərəb və İslam ölkələrini dəstəklədiyini bəyan edib. Sərlövhəli xəbərlərdə qeyd olunub ki, İlham Əliyev Azərbaycanın yaxın gələcəkdə Ərəb dövlətlərinlə əməkdaşlığının genişlənəcəyinə, yeni xarakter və yeni dinamik alacağına əminliyini ifadə edib. Misir və Küveyt mediası da Prezident İlham Əliyevin çıxışından əsas məqamlar yayımlayıb. Xəbərlərdə diqqətə çatdırılıb ki, samitdə qoşulmama hərəkatının sədri qismində fəxri qonaq kimi iştirak edən Prezident İlham Əliyev aktual qlobal məsələlərə öz münasibətini bildirib. İşğalı və beynəlxalq siyasətdə kilit standartları pisləyən Azərbaycan Prezidenti qeyd edib ki, Fransa 130 ilə yaxın Əlcəzairi işğal altında saxlayıb və onun ölkəsi də Ermənistanın işğalına məruz qalıb. Bu illər ərzində Ərəb və İslam dövlətlərinin Azərbaycanın ədalətli mövqeyini dəstəklədiyini qeyd edən İlham Əliyev bildirib ki, Azərbaycan BMT-nin nizamnaməsi əsasında özünü müdafiə hüququndan istifadə edərək öz ərazilərini azad edib və hazırda həmin torpaqlarda bərpa və tikinti işləri aparır.